Bütün çıxışlar Pakistanın, Türkiyənin və Azərbaycanın rəhbərlərinin qeyd edilir ki, prezidentlərin, baş nazirlərin ki, əsas məqamlar ondan ibarətdir ki, fərqi yoxdur. Təhlükəsiz məsələlərdə, iqtisadi məsələlərdə və bütün təhsil sahəsində, iqtisadiyyatın inkişafında, infrastrukturun, logistikanın inkişafında, bəli, hərbi sahədə, diplomatik münasibətlərdə Azərbaycan Türkiyənin, Pakistanın yanındadır. Eyni zamanda da Pakistan Azərbaycan Türkiyə yanındadır. Eyni zamanda da Azərbaycan, Pakistan Türkiyə yanındadır. Və bu məqamları biz aparanda, müqayisə edəndə əsas bir körpüləri qoyulmalıdır ki, strateji, o zirvə görüşü konkret olaraq özünü biruzə verir və göstərir ki, bu münasibətlər üçlü tərəf avtomatik ikinci görüşdür, Astana'dan sonra görüş və burada verilən mesajlar hamısı açıqdır. Nümunə üçün Hindistanla Ermənistan o mesajları açıq verə bilmir. Gəlin bunu müqayisə edək. Baxmayır ki, Ermənistan, Hindistan və Fransa bir gün birləşib həmin mesajı verə bilərdilər. Ancaq onlar o razılığa gələ bilməyiblər ki, o mesajları versinlər və çəkinirlər o mesajları versinlər. Bu real münasibətlərdir, əks etdirən münasibətlərdir. Ancaq Azərbaycan və Türkiyə, Pakistan açıq şəkildə öz məqsədlərini və öz sülh xarakterli, sülhpərəst xarakterli və eyni zamanda sülhməramlı dediyimiz kimi, eyni zamanda iqtisadiyyatın inkişafına və digər sahələrin inkişafına verilən mesajları verirlər. Və burada da söhbət getmir ki, hansısa kiməsə qarşı bu bölgüdür, bu bir birlikdir. Yox, bu qeyri dediyimiz kimi, qeyri deyək ki, hərbi birləşmədir. Qeyd etməliyik onu ki, Azərbaycan qoşulmama hərəkatının üzvüdür. Eyni zamanda da Türkiyə və Pakistan da həmin istiqamətlərdə işləyir. Ancaq ki, burada birlik ondan ibarətdir ki, bu üç ölkə arasında əmsallar çərçivəsində, indikatorlar fasilə, istiqamətlər çərçivəsində inkişaf siyasəti aparılacaq. Razılığa gələn məqamlar var. Biz daha çox məqamlara razılığa gəlmişik nümunə üçün ki, bu ölkələrlə, Türkiyə ilə və Pakistan, nəinki başqa ölkələrlə. Bu reallıqdır və biz bununla razılaşmalıyıq. Ona görə bizim üçün çox vacib elementlərdən biridir ki, biz bir gün Pakistana nə verə bilərik, Pakistandan nə ala bilərik. Türkiyəyə nə verə bilərik, Türkiyədən nə ala bilərik. Bu təkcə hansısa məhsulların alqı-satqısından söhbət getmir və hər hansı təkcə diplomatik münasibətlərdən məsələ getmir. Biz ondan da dərin münasibətlər artıq getmişik və bugünkü gün hər Azərbaycan Respublikasının vətəndaşı başa düşməlidir ki, Türkiyə ilə, Pakistanla olan münasibətlər bugünkü gün Azərbaycan ölkəsi üçün və hökuməti üçün təkcə deyil, vətəndaşlar üçün də bu prinsipial bir münasibətlərdir. Və bir məqamında mən qeyd edim ki, burada vurğulanan məqamlar özündə gələcək 2050-ci illə olan inkişaf konsepsiyasıdır Azərbaycan və həmin ölkələrin, Pakistan, Türkiyə arasında. Yaxın və uzaq hədəflər. Daha çox uzun müddətli münasibətdə inkişafından söhbət gedir və orada da Pakistanın baş naziri bir-iki məqamı qeyd etdi ki, hansındakı siyasi və hərbi çərçivəsində də Azərbaycanla Türkiyə, Pakistan birliyi var. Təsadüfi